qızlarım dükaya qalıb. Mənim oğlumu öldürtürüb. Niyə çıxmır? Niyə çıxıb qoymur ki, bu cəmaat gəldində? İndi də bu biri uşaqlarım öldürəcək. Bu məndə nə işdir ver məni? Çıxsın, daha çıxsın. Çıxdın bir cavab versin, gör mənə çıxsın, baxın, rədd olsun, çıxsın getsin. Rədd olsun, çıxsın getsin. Niyə çıxsın? Yapsın hədəsinə, bir çıxardan gələr, rədd olsun, çıxsın getsin. Mənim oğlum nə iş görmüş mənim oğlum öldürdüm. Nə otur buradan çıxmır cəmatın qabağına. İstəmirik verə başını, qoy rədd olsun, çıxsın getsin. Azaf rəf bezabiti, səxtə cüpon alın. Çıxsın, rədd olsun, getsin burada. Ayır məni köpək oğlum. Çıxdan oradan, niyə çıxmırsan? Sen işlemekle, altına işlemekle, sen kaldın benim oğlumu biri 4 yıl yarım cestet yerde oldu. Sen de altına işirdin. Şimdi sen ihtiyatlı olan zavitsin. Düş aşağı ver beni köpeği oğlum. Düş aşağı ver beni. Kire yol ver, ne yedin? Sözünüz var mı? Kim çıktı şöyle? Düştü çıkan çıkan köle. Eşi ben çiğer, ben çiğer, ben de aptamak var. Tamam, bunu geçersin. Ben bunu demeyeceğim. Ben de bunlar bunlar çıksın. Bırak ben onu, gelin gör. Şuna mı bunlar çıksın şöyle? O taktan ki, kul var oğuruyor. Ne la, Allah hatı yok. Bir şey var yok, o seni iyi. Bu cidim. Mavi bulan. Mavi çıksın. Çıksın da mavi. Çıksın da mavi. Bu şövenin müdürü. Şöhret oldu indi Eldeniz Kasım o. Bak ne kondu atasını kardeşini kabrine yöneldi biliyor musun satınları? Çıksın bırak o kardeş Arbacan iş mezarası yaşayan alçak. Niye çıktı? Niye çıktı? Niye köle çıktı? Gelin gelin. Her şey çıktı. Gelsin çıksın çıksın çıksın. Yazdığım her ben neyini yıkar. Ona bana ver. Çıksın şu bırakın çıksın. Şunu ne gel gidelim çatımızı da bıraksın. Çıksın şu bırakın. Somutumuz alanın yanına ne gel. Koşsun lan dostu çıksın burada. Lan dostu burada. Lan dostu burada. Lan dostu burada. Gəlin keçin içəri. O mənim oğlum qatilib, gedə bilməndə keçəcəm. Qaşımdan üstü buracaq. Sizə rəsmi ərizə ilə müraciət elədik ki, 161 nəfərin adından bizi sakinlikdən çıxarın da üstünə baxın. Niyə bizi çıxartmamısınız? Bizi çıxartmamışıq, indi biz gəlin çıxmalıq. Aqil müəllim buradan getməlidir, Aqil burada işləməməlidir. Rədd olsun, bizə elə başa lazım deyil. Ona baxdan müəllim. Bu adam yeni Azərbaycan partiyasına, Ləkədi müxalif əhvəl. Şirvan şəhərində kimi qəbul edir? Vətəndaş. Şirvan şəhərində Laçınlı yaşayır. Adam ev satmaq qəbul edir. Qəbul edir. O adam ev satmaq qəbul edir. Yaxşı, buradan ona gedir, cəmatı qəbul edir. Sənin nə qədər oradan artıq yerin var? Bu niyə maraqlanmadın? Niyə sən gəlmədin mənim oğlumun yaşayın? Mənim oğlumu niyə öldürdün? Mənim oğlumun günahı nə idi? Nə edirdi? Qanım oğlum nəyə öldürdün? Nə edirdi oğlum? Niyə çabuk alıcılar? Niyə öldürdün? Sattın oğlumun qatilini birindən överə gəlir. Sattın oğlumun qatilini birindən överə gəlir. Sattın oğlumun qatilini birindən överə gəlir. Burayın, burayın. Cənab-ı Şəhdəli Şanxay əməkdarım. Cəmiyyətində çıxış elədi ki, asaylı xalqlar bizdə hürmətlə yaşayır. Bizim hüquqlarımız pozulur. Xayr şəhəri bizi qatın, ya Ağcabədiyə, ya Zərdava. Bax, bu cəmadın tələbi odur. 7 ildir bu çöllərdə mələ sürüyüşlə yoxdur. 7 ildir mələ çöllərdə. Birini öldürdüm, yalvar yaxar eləyirəm balalarına. Mənim balalarını qayyat eləmə. Çıx gedə altına işləyən erməni. Çıx gedə altına. Bala bir dəqiqə gəl, bala bir dəqiqə gəl. Bala bir dəqiqə gəl. Bir dəqiqə gəl, mən aydınlıq gətirməmişəm. Bir dəqiqə gəl. Bir dəqiqə gəl. Bir dəqiqə gəl, mənim əmim oğlu, əmim nəvəsi, həmi, yox, daim nəvəsi, həmi xalam nəvəsi. Yevlax rayonunda 2018-ci ilin mart ayının onunda, mart ayına zahibə verirəm, mart ayına onda oğurluyublar,
aparıb atıblar Şirvan kanalına öldürəndən sonra. Orat danışmayın, sən ona nə danışırsan? Nə danışırsan? Şirvan qadın gəlir, biz bax qor. Burada hökmdarın bir əsər əlamət yox. Yaqında sizin getsin. Şəxsən sizin iştirakınız olacaq. Nə araşdırılacaq? Şikayət eləmsən. Mən gəldim sizin yanınıza evləri bölmək. Heç nə araşdırmayın. Bax, şəxsən siz. Heç nə araşdırmayın. Qulaq as görək. Şəxsən siz birinci mafinsiz də. Rayon üzrə hakimi başçısının birinci mavi. Sizin özünüzün səlahiyyətiniz yoxdur. Sizin səlahiyyətiniz əlinizdən alıb. Gəldim sizin yanınıza. Özünüz də bilirsiniz ki, mən 92-ci ildən bu günə kimi bu yataqlarda qalıram. Heç yerdə də heç bir evim, eşiyim yoxdur. Yetdirdi bizim görəm pulu kəsdirdi. Düz yetdirdi. Oğlum yarın burada haqqın tələb edir, oğlum tutum alın. Bu Azərbaycan xalqının quludur. Ondan qəsəbə tikilir. O qəsəbənin nə yerdə faydadır? Əziz dostlar, paylaşım daha çox adama. Qaçın, siz kimsiniz? Qulaq az. Onda siz kimsiniz? Qaçın, kom, qulaq az, qulaq az. Cənab Rövşən Rızayev. Dörd dəfə onun qəbulunda olmuşam mən. O məni tanıyır ki, mənə ya ev verir, ya vermir. O, buradakı bu xalqı tanıyır, Rövşən Rızayev. Tanıyır hamısı. Hamısından am oğludur, qulaq az. Hamısından am oğludur. Tal oğludur, day oğludur, mam oğludur. Rövşən Rızayev bilir ki, bu kimdir, bu kimdir, bu kimdir, bu kimdir, bu kimdir. Bunu bilir, xalq senin buna cavab edir. Bilir Rövşən Rızayev bunları. Tanıyır Rövşən Rızayev. Başınkomun yerli komissiyasını. Yerli komissiyası kimdir? Kimdir yerli komissiyası? Kural Bey. El... Yerli komissiyası. Başınkomun yerli komissiyası. Bu üçün 5000 manattan bu yerli de ev böyle. Tövbük müəllimin özünü salahiyyətlərin əlindən alıb. Bunu niyə demirsiniz açıq aşkar? Bir nəfər ağdamlı. Hüsbət Kor. Başınkomun yerli komissiyası. Deyirlər mavinidir. Güya Kaşınkomun mavinidir. Bax siz icra hakiminin mavinisiniz. Biz bu binaya gəlmişik. Ulu Öndər Heydər Əliyevin hesabına. O bu dövləti qurdu. Bu dövləti dağıtmışdılar, parçalamışdılar, satmışdılar. Onu siz də bilirsiniz, biz də bilirik. Cəbhə dövrü onları tanışmanın xeyri yoxdur. Bilirdiniz ki, Gəncə getmişdi, Cənub getmişdi. Oralar ham paylanmışdı. O kişi gəldi, bunu yerli qurdu, quraşdırdı ki, yerdə gələn xəbəri olmayan o dövlətin qurulmasında bir qram əməyi olmayan adamlar Heydər öləndən sonra gəlib hakimiyyətə ələ alıb onun qurduğu dövləti Erməniyə işləyənlər. Yox, bunu belədir. Feodalizmdir. Bizi yerli feodalizm quruluşunu izah eləmirəm sizə. Onu siz də bilirsiniz, mən də bilirəm. Feodalizm quruluşudur. Bizi satıb ha. Bizi aqil nəzəri ilə Nicat Həsənova satıblar bizi bunlar. Qul. Kim hədə gəlir? Adamlar hədə qorxu gəlirlər ki, xəstədir, bayındır, şüxədə xəstədir. Hədə qorxu gəlirlər ki, siz haqqınızı tələb eləməyin. Ay, yerdə qalanlarınızın da səhətin kəsim yardımı kəsəcəyik. Hansı əsasına? Onlar yardım verir. Onlar yardım verir, baxın. Hansı əsasına? Biz Azərbaycan vətəndaşıyıq. Biz Azərbaycan vətəndaşıyıq. Biz Azərbaycan vətəndaşıyıq. Prezidentimiz var. Bax, uşağa bax. Bax, ha, qorxu gəlir. Həsdə uşaqdır, bax. Bax, nədə yaşayar? Qaxalda qalır. Rəmin şey var ki, bax, qorxarlı. Həmizə yəsləmək burdan. Uşaqları sərəfdir, uşaqdır. Qaşərli insanlığın içini pula satıbdır. Həmizə yəsləmək gəlir. Adı nəzər, yuvası nəzər, sizə cavab verir. Bizim pulumuzu nəzər eləsin. Qaşərli. Həmizə yəsləmək burdan gəlib qoyur. Bizlə baxın qudağına ki, Bir insan birbirini çok mu yandı?
şey eləyir ki, qaşqınlara, ondan sonra kasıqlara əl tutur, basıb yerlər hamısını. Niyə kasıq? Mən uşaq nə görə xəst olmaz, da qaşqınlar çox, çörək pular məzir, niyə kasıq? Deyirsiniz Azərbaycan vətəndaşsınız. Onda indi qırasıyla başlaşmıyor ki. Vicdanı işləmir, vicdanı yoxdur. İnsanlığı yoxdur. Yerdə qalanlarında insanlığı yoxdur. Kesin sen. Yoxdur yerdə qalanların insanlığı. Kim lazımdır, gedir gedir. Dört kapına, kapına. Etmə kapına. Sarı yox. Siz zəhmətən bizə çəkilin. Sonra zəng eləyib yalvaracaqsınız ki, forma ilə düşmüşük. Bizə mani olursunuz. Mən işimi yerinə etəm, xaşırım. Mani olursunuz, vətəndaş da gedir içəri. Üzürə baxsın, üzürə baxsın. Çabra, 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 çabra. Gelsin Zibra. Hadi Zibra, çıkın göre. Bayan Zibra, çıkın göre. Gelsin ben. Bayan kapatma nasker ya. Kime deyim derdimi? Hadi biri cıra batsı, biri cıra batsı, biri cıra numarındasına müdahil edip onun karşısına talep koymursa ki sen bu vatandaşın yok tarafta koymuşsan, hansı arzında koymuşsan o bu harabada ne oturacağını mı olur kesin lan? Onu yeme otan bir adam gelsin. İdare olup Bak yaxşı adamsa da, nüfuz adamsa da, imkanlı adamsa, bu icra başlarına kim təyin edirsə, ona aparsın nazir qoysun, biz ona protiv döyürük, ona eylə dəyirik. Amma bizə o rəhbər lazım deyil, bu Laçın cəmatı o rəhbəri istəmir, o buranı idare edə bilmir. Bizə lazım deyil, aparsınlar bankını qoysunlar, milli bankını, hara qoyunlar qoysunlar, bizi idare edə bilmir, o tayfa bazlığına məşğul. Seçkində saxlanan bir şey etmir. Bu xalqın fikri budur, bunu demək istəyir. Rayondan qoymasın, ayrı rayondan qoysunlar, bu tayfa bazına son qoysun. Lasin rayondan xayiş edirəm cənab prezidentdən. Bütün o aidiyyatı orqanlar, prezident administrasiyasından, bu rayona bir də Lasindan başçı qoymuyun, burada ancaq tayfa bazlıqdır, burada adam var cibində bir pul kartı yox, dajınırlar, adam var 5 dənə kartı var, firması var, sosial alır, sigortası var, hər şey var, adam da var, acından ölür, burada sosial bərabərlik yoxdur. Bura başçı qoymasınlar Lasindan, ayrı rayondan qoysunlar ki, gəlsin buranı idarə eləsin. Çox xayiş edirəm, cəmadın tələbində budur. Biz bu rəhbəri istəmirik, bu bizlə məzələnir, bunlar saxtır, seçkini saxtalaşdırdılar, məndə telefonum da var, göstərə bilərəm, sizə çəkə bilərsiniz ki, başçının öz iştirakı ilə, atasının iştirakı ilə, su idarəsinin müdürün iştirakı ilə seçkini saxtalaşdırdılar Lasin rayonda, hamısı gözlərinin qarşısında, başqa adamı oturtdular, məndə hamısı var, sizə müsahibə verə bilərəm. Təqdim edərsən materialları bizə? Hamısını təqdim edərəm, telefondadır, indi eləyim yoxsa? Yox, çəkilişdən sonra. Çəkilişdən sonra mən sizə müsahibə verəcəm, hamısını da təqdim edəcəm. Total seçki, seçkinin icra hakimiyyət işçiləri İlqar İlyasov, özün iştirakı ilə bu seçkini ləğv edirlər. Burada heç 20% seçki olmadı, 60% yerə verirlər. Çəkə bilərsiniz. Çəkə bilərsiniz. İndi də gəlib arxeyin oturdum. Bu Ferrari. Bu oğurum. Rədd olsun bu Ferrari. Erməni. Bu rəkşiyan. Bu tüstava. Rədd olsun bu. 2016-cı ildə rayonda heç bir ədalətli iş görülmür. Görülən işlərin hamısı nədən ibarətdir? Aqil nəzərinin fəaliyyəti bilirsiniz nədən ibarətdir? Onun fəaliyyəti ancaq vətəndaşları rayon prokurorluğu ilə eyni bir mafiyadırlar. Vətəndaşları yalandan abinət edib məsuliyyətə cəlb eləmək, olay yolunu bunların əmlakı mənimsəmək, dövlət əmlakını qarət elədiyindən gözü doymur. Əhalinin də şərdin, böhranla, varın dövləti mənimsəmək. İntihara məcbur edirlər insanları. İnsanları qoymurlar ki, insanlar heç olmasa gedir öz əl əziyyəti ilə qazandığını öz balasına, öz ailəsinə, uşağına gedir. Bax, milləti, bu qorxun. Anılın xeyri bu. Bax, bu şeylər. Hamısı çörək bunu kəsib, şəxsi mülakişə zəminində. Bu yadır.
Karakla dedim lan sen ne olmasa bu kişiden soruşun. Bu insandan soruşun değil. Niye intihar eylemişsin? Zahmet olmasa bir tane bak bu insandan soruşun. Gözünüzü niye intihar eylemişsin? Hansı sebepten ben sizi mecbur eylemişsin? Size ben bir söyleyeyim. Yavaşladın koyun buraya ben bir iki söyleyeyim bunu yazsın. Hey kızım. Kızım. İşte tamam buyur tamam öyle. Bunu ben size bir şey söyleyeyim bunu yazın. Bak bizim polis işçileri diye gelip tabii biz bunlara defalarla bu sözlerimizi bu derdimizi demiş. Bu belediye çok mu görünüm bizim 5 ayda artık ki bundan ben yaşadığım yerden şu basmayacağım. Şikayetlere hiç kesme. Prizden aparatına geçmiş. Baş prokurorluğa geçmiş. Dahili işler nazirliğe geçmiş. Çünkü insan özü azat. Ben bir gün buradan çıkıp keşke Rusya'da yaşıyorum. Azat insana. Bundan öteri başlayacağım. Benim kardeşimi katile getiren adam. Biz hara geçsek de bizim kabağımıza çıkıp bizi katile getirecek. O talep, o talep başka talepti. Ama biz buradan köçmeliyiz. İşte sen. Onu başçının icazesi diyor ki başçı diyorsun ki burada mütlaka sen yaşamalısın sen köşeler. Onda başlayacak mı? Yok ulan. Ya bizim neyle başlayacak mı? Ulan sen o başçının gitmesi için cana prezident karar verir. Ne sen ne ben bilmem. Bir de sivil kaydı dinleme lazım. Bir de. Cana prezident bir bile aralar sizleri görmür. Ağır nezerliği benim kardeşimi mecbur edin kardeşimi aslı özünü öldürdü. Yazdı ki aslı özümü öldüreceğim. Hem hanım mıdır bu vatandaş? Hadi ben de sana alayım. Aslı pis bir salmışım biri bu buradadır. Buradadır, buradadır. Müraciət eləmirsən, o da araşdırılır, baxılır, tədbir görüləcək, heç nə cəzasız qalmır, biləsiniz. Yardımımızı dayandırdılar bize. Benim vatanım ne göre 7 yıldır ortalıkta sürünmeli, 8 yıldır. Her şeye dalak diyecek ya. Ulan asayım, biraz yavaş, bir dinleyin de. Birinci, başçı bu 60 manatı kesmeyle, hiç ne elde eyleyesin, diğeri de kesmez. Görünür ki, niye yukarı görme sürünleri başçının üstüne bulunuyor? Siz de gir abi. Sen biraz, onda bir sual verin. Niye hemşe siz kabul ediyorsunuz? Bir defa da o kabul ediyorsunuz. Niye siz geldiniz? O Şirvan şehrinde. Köçkünlərlə qəbuldadıq. Tam səmimi deyirəm, məzuri köçkünləri Laçın məzuri köçkünləri Şirvanda qəbul. Niyə axı? Bax siz həmişə hal işdəsiniz. Niyə o işdə deyil? Hə, yaxşı. Qız gələr. O məncərə batsıdır. Bilirsiniz, Laçı həmişə təfəkkür digərində o işdə olmur. Yox, həqiqətən işdədir. Mən tam səmimi deyirəm. Onda nə vaxt gələcək? Maraqlanma bilərsiniz. Bu günləri Şirvanda qəbuldadıq. Hətta məndə də onda nə vaxt gələcək? Mən bunu füldürüm göz yaşı. Yox, gəlir, gələcək orada qalmaz yəni qəbul. Niyə siz maşını ayırsınlar ki? Ben onu bilmem. Çok tasavvadım yok. Onsuz da gittin. Yok maşına versinler keçi kuran. Burada. Benim oğlumum, benim sesimi niye bir yere çattırmışsın? Çattırılacak. Ama sen onu çattırabilirsin. Mene kulak as. Sen onu çattırabilirsin. Biz çattırmışız. Mene kulak as. Kulak as da kulak as. Gör ne diyor. Kulak as. Biz çattırmışız. Mene kulak as. Biz dinlemeliyiz. Biz onu çattırmışız. Mene kulak as. Bütün aidiyeti devlet organları onun hamısını bilir. Ve orada da baş prokurorlukta da bu araştırma aparılır. Bir neçə dəfə Ünsiyyət Ordoğlu, özümüz de bilirsiniz. Siz sadəcə olaraq araşdırmanın nəticəsini gözləmək lazım. Bu günləri mən bunu verirəmsə, bu günləri bunu tələb eləmək, gələ bir araşdırma yürürlə gündə çatacaq. Allah'a cəmaqa gəldik. Cəmaqa, cəmaqa, cəmaqa. Arqin nəzərinin pulu çoxdur. İndi həmməsinə paylanır. Hiç yolmayacaq. Cəmaqa, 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 cə
çünki sən bir az səbir ol, heç bir şey danışılmır. Mən sizə deyirəm, heç nə, heç nə cəzasız qalmır. Nəticəsini görəcəksiniz. Allah sənin balanı sağaltsın. Mənim bir dənə xahişim var. Xahiş edirəm. İndi bu Aqil Nəzərlinin vaxtıdır. Anın zamanıdır. Anın pulu çoxdur. Allah atırsa, Aqilin pulu çoxdur. İndi hamısına paylanır. İndi sizə bu fərq var. Qulaq, ikinci nədir bu? Bəy, indi onun üzü yoxdur bu cəmatın qabanı çıxar. Bu Şirvanlar qəbuldadır. Hətta məni də bugün çağırmışlar. Mən getmədim. Çünki ona görə getmədim ki, Şirvanda qalmışlar. Mən həftənin 5-ci günü qəbuldə olmuşdum, icazə almamışdım. Ona görə mən orada iştirak eləmədim Şirvanda. Yenə həftənin 1-ci günü orada məcburi köçürülənin qəbuludur. Ora getmir. Ha, qulaq as görə onu qəbul edib eləməsindən heç nə asılı deyil. Bizim Aqil Nəzəri ilə qəti düşmənçiliyimiz yoxdur. Biz Azərbaycan hökumətində vətəndaşıq, vətəndaş deyilik. Azərbaycanın vətəndaşı səlbət? Bəli, vətəndaşı. Bizim bu ölkədə söz demə hüququmuz var, yox. Hər bir Azərbaycan. Bəs əgər var isə, bizim o hüququmuz var isə, biz Azərbaycan Respublikasının səlahiyyətli vətəndaşlarıyıqsə, hələ bunu xırdalanmıram, ey ki, bu dövlətin qurulmasında əzabımız, əziyyətimiz öz yerində qalsın, bu heç. Bu Aqil Nəzərinin yanında biz şərçi, şamatçı, dövlət PPK-çı, Aqilin nəzərində biz beləyik. Bax, ayrı heç bir şey deyilsin, tədbir görüləcək. Görülsün. Burada kəsəbə tikilir. Bu nə mənim atamın pulu deyil, nə Aqil Nəzərinin atasının pulu deyil, nə İlhamın pulu deyil. Bax, bizim prezidentin, bu xalqın puludur. Bizim bu pulu cənab, qulaq az, başa düşürəm. Bucu ulu öndərimiz deyildi, dövlət bir tirə çəkildi, yazırdı xalq. Altdan yazırdı xalq, tirə dövlət. Deməli, bu dövlət, bu xalq, bu hökumət, hökumət adında arvad, uşaq dünyaya gətirmir. Dövləti, xalqı seçən o hakimiyyət olan qanunları icazə bilir. Nədir problem? Bilirsə, sana problem odur ki, biz deyilən sözü niyə soruşmursunuz ki, bax, o qəsəbə tikilir. Kimin üçün tikilir o qəsəbə? Məcburi köçürlər üçün. Hansı məcburi köçürlər? Laçında yaşayan, Laçın məcburi köçürlər. Yox, hep burada yaşayanlar üçün, yoxsa Bakıda villası olanlar üçün. O, xahiş edirəm, cavab verin. Az çakal, qulaq aşa gördüyüm də. Siz elə hərət tutun, buraxmır. O, mən bir şey deyim sizə. O salınan qəsəbə məcburi köçürlər üçün. Bəli, bəli. Hoppa. Məcburi köçürlər üçün. Çəsin, onu səsə xanım olun. Mən oturam burada. Niyə qovursan mən? Məllim, niyə qovursan? Mənim saatimi ver, gördüm xarab ama. Ver, gördüm xarab ama. Niyə çəkilir? Hadi atan, niyə indirirsən? Niyə indirirsən? Niyə indirirsən? Niyə? Saatimizi versin lan. Hayır, saatimi versin. Azərbaycanda mənim torbam, mənim xarabam var. Mən heç ara getməyəcəm. Mən cinayət eləmişəm də tutuq içəri. Onda baxan adamla qamışam ortalıqda. Bu cür Laçın rayonunu göndərən şərəfsizlərin himayəsinə veriblər. Qara qalma yerimiz yoxdur. Bu yata, qoy yerdə toxunma. Adam xəstədə tutura bilmir. Qara qalma. Qara gəlsən mənə söhbət edimiz olsun. Boş boş. Qardaş, deyən asfaltda. Asfalt deyə gəlib oturur mə asfalt. Qoy ora gəl asfalt. Burda yol vermisiz gedir bu. Tam götür vermir. Sən ha kişi, bu xəstədə nə gəl bura. Gəl bura, gəl. Gəlin bura, gedin yoldur. Ha bir-birini müdafiə eləyirlər. Hə, bir söz deyəndə eşitdə bir adam. Ay qardaş, nə eşitdim? Mənim atam xəstədə olur. Ailəzimiz xəstədir, saratımı istəyirəm. Mən onun xəstəni sağaltmırsan ki, gedir. Qardaş, gedəm mən yol bırax. Ay gəbər. Mərhum, pak elə, bu dəqiqə bırax. Mərhum, xarabada qoymadı. Otur, qoy heç olmasa o yolda otur. Mən getməyəcəm. Mən ona qoy, at yerə. Mən bizə çağa getməyəcəm. Qardaş, mənim sənətimi verir. Sözümü deyəcəm, baxmayandan sonra mən eləyim. Mən niyə deyəcəkdir, sözümü deyəcəm, biraz təmkinlə. Tamam, qoy ora, qoy ora, qoy uşaqlar gəlsin, gedə bilirdim. Mən niyə yerə? Yerə qoyma, bir qoy maşını üstünə. Qoy maşını nədir? Təmkinlə çubadır. Bu nədir, bu nədir? Ay, sağ ol. Bu? Mən səni yaxşı tanıyırdım, bunu qoy cibin, ha, deyinən, hə, sözünü qışqırmaqla, ondan sonra Ari hədiyinə demirəri, 3 yedildi, heç ara da yedildi, qalam deyibdi. Qalmışıq ortalıqda. 3 ildə, biz deyil. Ortalıqda qalmışdı, nə bizdə xəstədən qalmasıdır? Mən özüm 28 yaşı batıb. Gəl bura.
28 yaşım var, 4 dəfə operasiya olmuşam. Bir dəfə dürəyim operasiya olmasam. Yalnız istəsən açsana baxa bilərsən qardaş. Bax bura lan cırcı. Bəl bax. Sən numara çağırsın görə bizəm sənə dünyə qanısındır. Bu oğlaşda kəsin ağılma. Hə, təmkinlə. Bax deyirlər ki, sənin villan var, ev var, mənim də var. Gəl getməlisən sənətim. Qardaş sənə çıxartmışam. Əvvəl sənətim olmasın da yaşamayan. Beş ilim yoxdur, qamışam da qalsın. Hansı oğlaş gəlib yoxluyubsun? Ay deyə gidiyə sənətə gəl. Harda var? Kimlə sözümüz? Acından ölür. Təmkinlə deyirəm, baxma. Acından ölür. Baxma. Bax siz də polisiniz. Bu dövlətin orqanına xidmət edirsiniz. Hədə qanunsuz bir iş görürsə Qışqırmaqla söz getmir. Neçə aydır gəlib gedirsiniz? 7 ildir, 4 il, 5 il atamı süründürüblər. Atam xəstə düşüb. Xəstə düşüb, ağır vəziyyətdə olandan sonra mən sənə qanunu, hansı bir sənədləri deyiblərsə çıxardıb vermişəm. Aqil nəzərlə tələb elədiyi sənədi çıxardıb verdim. Sonra həmdə nə cavab verildi? Bəli. Nə cavab verildi sizə? Cavab o oldu ki, bunun heç bir açığı yoxdur. Mən də dedim sənə. Sən adamsan, sən get otur yerində acından öl qopacaq. Bəli, mən də dedim cənab bacı, bu dövlət bu dövlət millətə deyibsən mənim qardaş. Bu dövlətə xidmət edirik. Dövlətdən qardaşı bu bunun. Dövlətin maşına dolanırsınız. Dövlət verdiyi sənəd nə cür əsassız ola bilər? Onu bizə deyə mən də gedim oturmayım da. Dövlətin tələb edəmsə mən də çıxardı vermişəm. Müdafiə nazirini. Azərbaycan Respublikasının verdiyi laçı var. Bu qadın qalıb ortalıqda. Hərbi bilet. İnsanın şəxsiyyətini təsdiq edir. Vəsiqə. Sizin cəhətlərimizdə var. İndi biz dərdimizi gedə kimə deyək? Kimə deməliyik biz dərdimizi? Kimə deyək dərdimizi? Amma atam ağır xəstə, alama. Bax, ailə üzvümüz odur. Get bir dənə orada salamat adam tapsan. İndi bəlkəm xəstə olduğumuza görə Azərbaycan vətəndaşlığına yaramırıq. Qoy məruz eləsinə ki, cənab prezident. Bu Azərbaycan vətəndaşlığına yaramır. Hərbi xidmətdə olmuşsun. Bəli, bəli, mən özüm hərbi xidmətdə olmuşam. Laçın rayonunda 8-10 şəhərbisi xidmətdə xidmət eləmişəm. İki qardaşım hərbiyə yararsız olduğuna görə Laçın rayonu Vaykomatı tərəfindən qanun olaraq bizə məktub göndərilib. Çağırılıb ki, bu adamlar hərbi xidmətə yararsızdır. Heç bir şey yoxdur. Bu adam hərbi xidmətdən dayanmalıdır. Bu qardaşımdır, bu əcəb. Hərbi xidmətə yararsız olduğuna görə, əl olduğuna görə dayandırılıbdır. Buyurun, baxın. Qardaş, baxın, gəlin bura. Görün, burada bir nəfər salamat adam varsa, gəlin bura. Dədəm ağır xəstə. Baxın. Müqavil baxışdan oradan sonra, müqavil baxış oradan sonra, mənim qağam özün nasıl? Mənim qağamın ölüm vəziyyətində qardaşım gücünə apardı. Bədələyin həcbanasına satır. İki zədəkinli gördüm gecədir. Gündə şu Allah'a ki... Olar, mənim atam niyə görə intihar eləməli? Mən atam bir dəqiqə gördüm də qabir bilərdim. Balınsiyyətən bu vəziyyətdədir. Ailə özüm tam çıxəstədir. Biz dərdimizi kimə deyək? Aqıl nəzəri niyə bizi pula satır? Kimizdənsə pula rüşvət alıb müdafiə edir kimsə.